Sumqayıtda ödəmə terminalı qarət olunub. Məlumata görə hadisə şəhərin Corat qəsəbəsinin Sülh küçəsində yerləşən marketlərin birində baş verib. Gecə saatlarında Pənah Yaqubova məxsus mağazadan naməlum şəxs veya şəxslər qapının dəmir barmaqlıqlarını kəsərək içəri daxil olublar. Dükan sahibinin sözlərinə görə oğrular mağazada olan ərzaq məhsullarına və əşyalara dəyməsələr də marketdəki milli ön ödəmə aparatını sındıraraq pul kassasına aparıblar. Hadisə yerinə Sumqayıt şəhər polis idarəsinin əməkdaşları cəlb olunub. Oğurluq hadisəsi ilə bağlı xidmət göstərən şirkətə də məlumat verilib. Aparatdan aparılan pul vəsaitinin məbləği müəyyənləşdirilir. Faktla bağlı araşdırma aparılır. Xatırladaq ki, bu son bir həftədə Corat qəsəbəsində ikinci belə oğurluq faktıdır. 3 gün bundan öncə isə həmin ərazidə Corat marketdən 800 manata yaxın ərzaq məhsulları oğurlanmışdı.